Bəli, hazırda Tərtər rayonunun Borsunlu kəndi ərazisindəyik. Daha dəqiq desək, Borsunlu kəndinin qədim məzarlığında. Bax, bu gördüyünüz ərazilər 44 günlük vətən müharibəsinə qədər məhz erməni silahlı birləşmələrinin nəzarəti altında olub və kəndlərimiz, şəhərlərimiz kimi qəbirstanlıqlarımız və qəbirüstü abidələrimiz də tamamilə ermənilər tərəfindən dağıdılıb. Hazırda, bax, mənim bu dayandığım yerdə ümumiyyətlə Tərtər ərazisindən günümüzə gəlib çatan ən qədim qəbirlər yerləşir. İndi operatorımız Elmin yaxın planla versin. Bax, bu gördüyünüz baş taşı təqribən 600 il öncə aiddir. Çox təəssüflər olsun ki, onu da dağıdıblar və bu ərazidə bax, qəbirlər yerləşir ki, çoxlu sayda qəbirlər olub burada. Təqribən 500-600 il öncə burada dəfn olunmuş insanlara aid. Bu azmış kimi burada olan kənd ərazisində, yəni məzarlıq ərazisində olan türbələr də tamamilə dağıdılıb. Əslində, bu ərazidə indi iki türbənin geriyə qalan görüntüləri sizə təqdim olunur, amma burada 3 türbə olub, yəni o türbələrdən biri artıq mövcud deyil, yəni erməni silahlı birləşmələri həmin türbəni tamamilə yer üzündən siliblər, digərinin isə yalnız, bax bu gördüyünüz türbənin isə yalnız belə deyək, bir divarı qalıb və üçüncü türbə isə göz qabağındadır, onun üzdaşları talanıb, qarət edilib, məhv edilib, amma yəni yaxşı, sevindirici halda odur ki, türbə üzərində kitabə hələ də qalmaqdadır və kitabə üzərində də yəni türbələrin tikildiyi tarix haqqında məlumat var, təqribən 1850-ci illəri təsadüf edir və onu da xüsusi olaraq vurğulamaq istəyirəm ki, ümumiyyətlə Borsunlu kəndi qədim yaşayış məskənlərindən biridir və dünya əhəmiyyətli iki tarixi abidə, məsələ Borsunlu kəndi ərazisində yerləşir. Üçüncü minilliyə aid, erkən Tunç dövrünə aid iki kurqan dünya əhəmiyyətli memarlıq abidəsi kimi, yəni tarixi abidə kimi qeydiyyata alınıb və burada olan türbələr də tarixi abidələrdir və təəssüflər olsun ki, məhz 44 günlük vətən müharibəsinə qədər heç bir dövlət qurumunun, yəni bu işlə məşğul olan dövlət qurumunun bura səfəri mümkün deyildi. Çünki ərazilər, bayaq qeyd etdiyim kimi, erməni silahlı birləşmələrinin işğal altındaydı, nəzarəti altındaydı. Bugün artıq, yəni müvafiq qurumlar ərazidə baxış keçirir. Yəni bu türbələrin də qeydiyyata alınması, pasportlaşdırılması prosesi həyata keçirilir və yaxın gələcəkdə türbələrin hansı formada restorasiya olunması da planda var və ən əsas maraqlı məqamlardan da biri odur ki, bu tarixi abidələr də turizm marşrutu üzərinə salınacaq. Bəli, bu gün sizə bu türbələrlə bağlı bir reportaj təqdim edəcəyik və ilkin mərhələdə bu görüntüləri, bu erməni vandallığının, erməni vəhşiliyinin izlərini öz üzərində daşıyan tarixi abidələrimizi təqdim etdik və bununla bağlı maraqlı faktlarımız olacaq. Ümumiyyətlə, qəbirstanlıqla bağlı, tarixi abidələrlə bağlı, məhz bu ərazidə olan və erməni işğalının qurbanı olan, erməni təcavüzünün qurbanı olan, erməni terrorunu izlərini üzərində daşıyan abidələrimizlə bağlı reportajımız olacaq. Mənim Tərtərdən çatdıracaqlarım bunlar da söz sizdə.